Aziz Quballar, ölkəmizin və xalqımızın həyatında əlamətdar hadisələrlə zəngin olmuş 2022-ci il başa çatmaq üzrədir. Artıq 2023-cü ilin astanasındayıq. Yeni il ərəfəsində xalqımız daha bir əlamətdar günü, Dünya Azərbaycanlıların həmrəli gününü də böyük təntənə ilə qeyd edir. Xalqımızın ümummilli lideri Heydər Əliyev tərəfindən təsis olunan bu bayram bizləri müqəddəs amallar uğrunda daha sıx birləşdirir, hər bir ölkə vətəndaşında Azərbaycanlı olduğu üçün hədsiz şərəf və iftixar hissi doğurur. Yola saldığımız il ölkəmizin bütün istiqamətlərdə yüksək tarixi nailiyyətlər qazandığı illərdən biri olmuşdur. Ulu öndər Heydər Əliyev tərəfindən əsası qoyulmuş siyasi kursun layiqli davamçısı, möhtərəm prezidentimiz cənab İlham Əliyevin gərgin və yorulmaz fəaliyyət nəticəsində 2022-ci ildə respublikamız daxili və xarici siyasətin bütün sahələrində mühüm uğurlar əldə etmişdir. Milli həmrəylik bu gün ən yüksək səviyyədədir. Azərbaycan vətəndaşları, bütün dünya azərbaycanlıları bilirlər ki, bugün müstəqil Azərbaycan güclü dövlətdir və bizim əsas vəzifəmiz ondan ibarətdir ki, dövlətimizi daha da gücləndirək, Azərbaycan xalqının daha da yaxşı həyatını təmin edək. Məlum olduğu kimi, möhtərəm prezidentimizin müvafiq sərəncamına əsasən 2022-ci il respublikamızda Şuşa ilə elan edilmişdi. Şuşanın bərpasının sürətləndirmək məqsədi ilə mən gələn ili, Şuşa ili elan edirəm. İl çərçivəsində həm ölkə daxilində, həm də xarici ölkələrdə müxtəlif səpkili çoxsaylı tədbirlər təşkil olunmuşdur. İşğaldan azad edilmiş Qarabağda və Şərqi Zəngəzurda sürətli bərpa, tikinti quruculuq işləri həyata keçirilir, infrastruktur layihələri icra olunur, yeni hava limanları və dəmir yolları inşa olunur, vətəndaşlarımızın tezliklə öz yurt yuvalarına qayıtmaları üçün əməli addımlar atılır. Zəfər yolu, Füzuli və Zəngilan beynəlxalq hava limanları, Ağalı kəndində həyata keçirilən ağıllı kənd layihəsi, Şuşa və Ağdam şəhərində keçirilən tədbirlər buna bir daha sübutdur. Ölkə başçısı cənab İlham Əliyevin və birinci vitse prezident Mehriban xanım Əliyevanın işğaldan azad olunmuş ərazilərə müntəzəm səfərləri, yeni inşaat işləri üçün təməl qoyma etmələri artıq böyük qayıdışın başlanğıcını qoymuşdur. Ana yurdumuz Azərbaycan bu gün regionda və beynəlxalq miqyasda ictimai-siyasi sabitlik məkanı, multikulturalizm və tolerantlıq örnəyi, həmçinin siyasi, iqtisadi və mədəni mərkəz kimi tanınır. Respublikamızın dünyadakı nüfuzu və qüdrəti günbəgün artmaqdadır. Bu bayram günlərində biz həmçinin tarixi zəfərin əldə edilməsində iştirak etmiş, fədakarcasına döyüşmüş, qəhrəmanlıqlar göstərmiş, bu yolda şəhid və qazi olmuş bərd oğullarımızı da yad edir, bütün şəhidlərin ruhu qarşısında baş əyir, onlara Allahdan rəhmət, yaxınlarına səbir, qazilərimizə can sağlığı arzulayırıq. Əziz Quballar, ölkəmizin bütün sakinləri kimi sizin üçün də 2022-ci il uğurlu və yadda qalan illərdən biri olmuş, başa çatmaqda olan ildə rayonumuzda tikinti, təmir, yenidən qurma və abadlıq işləri davam etdirilmişdir. Rayonumuzun qəsəbə və kəndlərində il ərzində xeyli işlər görülmüş, yeni yollar çəkilmiş, müxtəlif istiqamətlərdəki yollarda əsaslı təmir işləri həyata keçirilmiş, əhalinin mavi yanacaq, elektrik enerjisi, suvarma və içməli su ilə təchizatının, eləcə də rabitə xidməti ilə təminatının yaxşılaşdırılması istiqamətində ardıcıl tədbirlər icra edilmişdir. Birinci Qarabağ və 44 günlük Vətən müharibəsi şəhidlərinin xatirəsinə Vladimirovka, Səbətlər, Rustov və Çartəpə kəndlərində abidə komplekslərinin, Vladimirovka Şəhidlər Parkı və Park yolunun, Yeni Giləzi kəndində və Dəvədabanı yaşayış massivində şəhidlərimizin yaşamış olduğu evlərin yol və həyətləri abadlaşdırılaraq o ərazilərə asfalt örtük döşənmişdir. Tüləkəran kənd inzibati ərazi dairəsi üzrə yaşayış məntəqələrinin yollarında təmir işlərinə başlanılmış və növbəti ildə həmin yolların asfaltlanması həyata keçiriləcəkdir. Hazırda Quba, İspik və Zizik kənd avtomobil yollarında işlər davam etdirilməkdədir. İl ərzində şəhidlərimizin adlarının əbədiləşdirilməsi istiqamətində də işlər davam etdirilmiş, Vətən müharibəsi şəhidlərinin adları yaşayış məntəqələrində müxtəlif küçələrə verilmiş, onların xatirəsinə parklar, şəhid xatirə kompleksləri və şəhid bulaqları istifadəyə verilmişdir. 20 aprel 2022-ci il tarixdə rayon üzrə hakimiyyəti və Yeni Azərbaycan Partiyası Quba rayon təşkilatının birgə təşkilatçılığı ilə Quba şəhərinin Molla Pənah Vaqif küçəsində yerləşdirilmiş Vətən müharibəsi şəhidlərinin portretlərinə şəhid ailələrinin üzvlərinin iştirakı ilə baxış keçirilmiş, sonra isə rayonun şəhidlər xiyabanında şəhid məzarları ziyarət olunmuş və xiyabanda ziyarətçilərin iştirakı ilə tədbir keçirilmişdir. Bu müddətdə şəhid ailələri və qazilərlə mütəmadi olaraq görüşlər keçirilmiş, onları narahat edən məsələlərlə bağlı müvafiq tapşırıqlar verilmiş, şəhid ailələrinin və qazilərin toy və yas mərasimlərində rayon rəhbərliyi də iştirak etmişdir. Ölkə prezidenti
prezidenti Cənab İlham Əliyevin sərəncamlarına əsasən vətən müharibəsində qəhrəmancasına döyüşmüş, ölkəmizin ərazi bütövlüyü uğrunda canlarını fəda etmiş əsgər və zabitlərimizin xatirəsinə ehtiram əlaməti olaraq müəyyən edilmiş 27 sentyabr anım günü və tarixi qələbənin qeyd edilməsi münasibəti ilə müəyyənləşdirilmiş 8 noyabr zəfər günü rayonumuzda yüksək səviyyədə qeyd olunmuşdur. Dövlətimizin başçısı Cənab İlham Əliyevin müvafiq sərəncamlarına əsasən şəhid ailələri və əlilliyi təsdiq olunmuş şəxslərin mənzillərlə təmin olunması məqsədi ilə rayonumuzda da cari il ərzində daha 44 nəfər şəhid ailəsi və əlilliyi təsdiq olunmuş qazilərimiz mənzil növbəsinə götürülmüş və bu istiqamətdə aidiyyatı qurumlarla iş aparılmışdır. İl ərzində rayonumuzda respublika səviyyəli, regional və müxtəlif ictimai, siyasi və mədəni kütləvi tədbirlər keçirilmiş, həmçinin doğma Qubamıza səfərə gələn yerli və xarici qonaqlar rayonumuzla yaxından tanış olmuşlar. Möhtərəm Prezidentimiz Cənab İlham Əliyev tərəfindən 2022-ci ilin respublikamızda Şuşa ili elan edilməsi ilə bağlı sərəncamın icrası ilə əlaqədar rayonumuzda da çox sayı silsilə tədbirlər keçirilmişdir. Məktəblərin maddi texniki bazasının gücləndirilməsi məqsədi ilə də bir sıra işlər görülmüş. 1 fevral 2022-ci il tarixdə Şuduq kəndində Ülvi Mikayılov adına Şuduq kənd tam orta məktəbinin yeni quraşdırılmış modul tipli binasının açılış mərasimi olmuşdur. Bundan əlavə başa çatan ildə rayonumuzda dövlət proqramı əsasında inşa olunan Digah kənd tam orta məktəbində işlər davam etdirilmiş, daha 4 yaşayış məntəqəsində Qələdüz kəndində modul tipli yeni məktəb binasının quraşdırılmasına, Bağbanlı qəsəbəsində Vəlvələ və Pirvahid kəndlərində yeni məktəb binalarının tikintisi ilə bağlı işlərə başlanılmışdır. Qeyd edək ki, Bağbanlı qəsəbə və Pirvahid kənd məktəblərinin binaları Heydər Əliyev fondu tərəfindən inşa olunur. Dekabrın 26-sında Talaba Qışlaq kəndində Yaponiyanın ölkəmizdəki səfirliyinin maliyyə dəstəyi ilə tikilmiş tibb məntəqəsinin açılışı olmuşdur. Görüləsi işlərimiz hələ çoxdur. Növbəti ildə rayonumuzda bir sıra mühüm layihələrin icrası nəzərdə tutulur. Nə qədər işlər görmüşük və görüləsi işlərimiz də hələ xeyli qabaqda var. Hər sahədədir bu. İstər kommunikasiyalardan, qaz xəttinin çəkilişi, işıq xəttlərinin yenilənməsi, sonra məktəblərin bəzilərində təmir aparılmalıdır, bağçalarda təmir aparılmalıdır, yeni bağçalar tikilməlidir. Yəni bunlar hamısı bizim görəcəyimiz işlərdir. İnanıram ki, növbəti illərdə də hələ çox işlər sizlə görəcəyik. Əziz həmyerlilər, xalqımızın və dövlətimizin qüdrətinin daim yüksəklərdə olması, həmçinin bütün arzularımızın reallaşması naminə biz bundan sonra da möhtərəm prezidentimiz Cənab İlham Əliyevin ətrafında hər zaman olduğu kimi sıx birləşərək böyük əzmlə çalışmalıyıq. Qarşıdan gələn gözəl bayramlar münasibəti ilə sizləri səmimi qəlbdən təbrik edir. Hamınıza uzun ömür, möhkəm can sağlığı, ailə saadəti, bol-bol sevinc arzuluyur. Yeni-yeni müvəffəqiyyətlər diləyirəm. Qoy həmrəyliyimiz daha da möhkəmlənsin və əbədi olsun. Bayramınız mübarək.